Dövlət yol polisi patrol xidmətinin əməkdaşlarına yeni Mercedeslər paylanacaq. Kanal 13-ün verdiyi xəbərə görə bu məqsədlə Bakıya 70 ədəd Mercedes AMG gətirilib. Yeni Mercedeslərin qiyməti 100-120 min AZN olduğu bildirilir. Bu hafta vağzam dayanacağını təzə Mercedes şaşkalar yığılar görürüz. Yağın DP üçün gəlib. Təzə hamısı salopanın içində nömrəsiz Mercedeslər. Yanımıza təzə ilə gör nə qədərdir. Çox bu xeyl vağdır. Demək çox hamısında lentə bağlayıb qoyublar.